Mətiş bugün özünü 5 yaşında hiss edir. Həqiqətən də bugün hamımız elə bir 1 milyon uşaqları yox, bütün dünyanın insanlarının müdafiəsi günüdür. Uşaqları sevirik, uşaqları sevməliyik və necə sevməyəsən bunu? Bunun yanağına bax. Maşallah, Allah saxlasın. Bax, bunları necə sevməyəsən? Aha. Bax, necə sevməyəsən bu balaları, gül balaları. Maşallah, yaşıt baba, bax, bəli, bax belə boyuna boxulur. Amma bir də oxuyur. Boyun, neçə yaşın var? Ay, xalası qurban buna. 30'dur inşallah. 30'dur, neçə ildir sinifdə qalır? Neçə? Adın nədir? Adım Elxandır. Elxan, Elxan, xoş gəlmişsən. Çox sağ olun, Allah razı olsun. Bugün retro band bizimlədir. Uşaqlar hamısı bizimlə. Aha, uşaqlar... Bir mikrofon verək. Qoy mən gedim gətirim oradan mikrofonu. Buyurun. Hə, özünü təqdim edin zəhmət olmasa. Mənim adım Sultan Əhməd. Sultan Əhməd. Bəli, sinifdə oxuyuram. Nə gözəl, Sultan Əhməd. Məktəbdə oxuyuram. Bəli, məktəbdə oxuyursan. Bəli, musiqi məktəbində 2-ci sinifəm. Nə üzrə? Turba üzrə. Hə, turba üzrə. Ay, sağ ol. Evdə turba zat xarab olsa çağırsa o yəni. Hə, boru düzəldir uşağımız. Sən Quliyev Cavidi. 3 nömrəli musiqi məktəbində oxuyuram. Əlçiqözləm. Nə üzrə? Əlçiqa. Aha. Nə? Əlçiqa. Elə bir dün mənə deyir, Əlçiqa. Əlçiqa, məktəb. Əlçiqa, bilmirsən sən? Birinci sinifəm. Birinci sinif. Neçənci sinif? Birinci sinif. Musiqi məktəbində. Hə, dedim, adam o boyda. Yox, orada birinci sinifdə. Hə, musiqi məktəbində birinci sinif. Ay, sağ ol. Orada məktəbdə də 6-cı sinifəm. Hə, Allah saxlasın. İndi keçək bu tərəfə mənim yanımda olan dostlarımıza. Adını bilək, mənim balam. Mənim adım İlyas Rüstəmdir. 270 nömrəli tam orta məktəbdə oxuyuram, 6-cı sinifdə. Maşallah olsun. Musiqi ilə də məşğul olursan, budur da, sənət budur. Bəli, barabandasan. Musiqidə neçənci sinifdir? Mənə hələ ki, birincidir. Birinci. Bu birisi öldürür özünü. Qoy, bir bundan da soruşaq. Sənin adın nədir? Adın nədir? Mətiş. Mətiş. Bir mətiş. Bu boyda mətiş olar. Deyirəm, adın nədir, deyir. Mətiş. Sənin adın, mənim adım Mətişdir. Sənin adın nədir? Emil. Emildir. Emilin neçə yaşı var? Nə bilim, deyir. Uşaq bilmir neçə yaşı var. Aha. Mən balamın adı. Mənim adım Həsənov Sənan. Bülbül adına ötək səs musiqi məktəbində oxuyuram. Can. 6-cı sinifəm. Ay, maşallah. Tramboy üzrə də 1-ci sinifəm. Aha, çətindir. Ha, nəfəs alətlərində ifa etmək çox çətindir. Kim, məsəl üçün, sənə tövsiyə etdi, yoxsa özünün həvəsin oldu buna? Belə mənim piyano müəlliməm, 5 ildir piyano getmişəm. Piyano müəlliməm deyir ki, orkestrlarda çox lazımdır və mən də orkestr üçün. Nə gözəldir. Əslində, mən darıxdım, ha. Simfonik orkestrimiz olub vaxtı ilə. İndi də var, maşallah olsun. Amma estrada orkestrimizdə var idi. İndi də istəyərdim, lap belə. Müəllimlər də uşaqlara bax, yönəldirlərdir. Baxırlar ki, istedadına uyğun yönəldirlər, sağ olsunlar, əla. Çox gözəl. Çox xoş oldum. Və uşaqları yola salaq, qonaqlarımız çoxdur. Çoxdur, çoxdur. Emil, Emil, hamıya sağ ol, de bunlar geçsin. Sağ ol, ay sağ ol. Elə, Emil bugün hamımızı qarşılayıb yola salacaq. Balamızı, qızımızın da birazdan çıxışı olacaq. Onu da yola salaq. Uşaqları yola salaq. Siz gedin, siz də uram. Birazdan çıxışlarımız olacaq. Bəlacə uşaq da gəlsin buram. Təşəkkür edirik uşaqlarımıza. Çox sağ olun. Siz necəsiniz? Bugün özünüzü neçə yaşında hiss edirsiniz? Bir soruşaq, bayramınız mübarək. Sizinlə baxım, bütün uşaqların bayramını təbrik edirik bizdə. Biz özümüzü uşaq kimi sevirik. Yaşımız çox olsa da uşaq kimi özümüzdə. Hamısının bayramını təbrik edirik. Lap yaxşı, lap yaxşı. Neçə yaşınız var?
Bir 4-dən 5-dən deyil də, nə olacaq ki? 8 yaşı. 8 ya 7 axşam bazarıdır. Ya 8-di ya 7-di. Axşam tər. 7. Sizin dediniz artıq zaten. Neçə yaşınız var? 33. 3 yarım? 7. 7. Bəli. Bugün bizim körpələrimiz, baxmayın ki, belə bığlı saqqalı əmlərdir. Amma hamısının daxilində bir belə deyək də uşaqlıq var. Bəli. Belə. Hə, deyirəm ay Mətiş. Can. Baxaq monitora. Monitora. Bizim redaktorumuz. Bu mənəm. Gör nə tapıb çıxar. Bu mənəm. Bu Mətişdir. Bu da mənəm. Ay Gülüşüm. Burada hardasa 5 yaşım var, bağçadayım. Burada 1-ci sinifdəyəm. Burada da hardasa 5-6 aylığımda olaram ya yox da, bu qədər. Yəni çox aktiv, çox fəal uşaq olmuşam. Belə. Maşallah. Hamı tüm gözləyirdi mənə. Bu şəkili harda çəkdirmisən? Bağçada. Bağçada. Bu kimdir? Ay, ay. Doğrudan bu kimdir? Bu İslamdır. Bizim İslam. İslam. Sən heç dəyişməmsən. Sadəcə biraz saqqalın var. Vəssalam. Saçlarım uzun idi o vaxtı. Saçlarına güldüm. Əladır. Pərəstiş eləyirdi. Aha. Aha. İslam burada neçə yaşındasın? Bu 96-cı ildir. 96-cı ildir. Haradasa... Nə bilim, 96. Bir, sən neçənci təvəllüdsən? 86. 10 yaşım. 10 yaşım var. Hə. Ay, nə gözəldir. Burada nə inirdi, nə təcəllikləri burada, inirdin? Burada bunu videodan götürüblər bu şəkili. Aha. Burada mən 96-cı il mahnı oxuyurdum orada. Mahnı oxuyurdu. Nə mahnı? Sən mənim canım nə oxuyurdun? Şan dağları. Bir damcı oxu da, nə olar? Oxu. İndi mənə de görüm, necə oxumuşdun? Bax, uşaqlıqda o mahnını. Hə, uşaq kimi oxuyum. Yox, oxu da, oxu. Şuşanın dağları, başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı, dərdindən ölməyə çoxdur gümanı. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən. Can. Bunu bil, danışmasan da balam varı gün. Niyə müğənni olmadın? Hə? Niyə müğənni olmadı? Nə bilim, indi şəhərə çıxırsan müğənni əlindən tərpənmək olmurdu. Yəni görək sən al. Amma bugün də bizim balaca istedadlı dostlarımız var. Və birazdan hamısı bir-bir gələcək. Çünki bugün bizim balaların günüdür. Bəli. Əziz uşaqlar, bayramınız mübarək. Əslində bizim uşaqlar üçün həmişə bayramdır. Və beləliklə, indi kim gələcək bura? Bura Bakı ulduzları. Bakımız bilirsən də gecələr necə gəzəl belə göyün üzündə ulduzlar. Bakı ulduzları rəqs qrupu gələcək birazdan bura. Vals, vals. Bəli, hazırdılar, buradadılar. Hazırdır bizim uşaqlar, artıq oradadılar. Aa, beləliklə, nə gözəl, dəvət eləyək beləliklə, gəlsinlər. Bizim ulduzlarımız gəlir. Bakının ulduzları. Bakı ulduzları. Things I almost remember.
gəlin, gəlin, gəlin yanıma. Ay, alqışlayaq bizim balaları. Maşallah. Mən xahiş edirəm, kadr arxasına düşməyən, bax oradakı insanlar, alqışlayın, bugün bu uşaqların günüdür. Bəli, bu qədər uşaqlar yığılıb bura. Ay, maşallah. Birbirimizi alqışlayın. Həh, sən başqa tərəfdən. Özvü təqdim elə. Mən Abbasov Fərid, Bakı Ulduzlar rəqs qrupu. Fərid Abbasov. Elm və sənət kursunun rəhbəri Naz xanım və müəllimim Musa müəllim Vahidə müəlliməyə böyük təşəkkürlərimi bildirəm. Biz də sənə təşəkkür edirik, mən balam. Hə, indi qızımızla yaxından tanış olaq. Mən zəfər Bakı Ulduzlar. Deyən görüm, nə tədə həyəcanını, bir də de kuklam, bir də adımı de. Mən zəfər Bakı Ulduzlar. Mənim də Bakı Ulduzlar. Bakı Ulduzlarında rəqs eləyir. Ay, nə gözəldir. Nazı xala ilə. Nazı xala? Nazı xala hardadır? Nazı xalası, sən hardasan? Nazı xala. Nazı xalası. Musa müəllimlə və Ayda müəllimə ilə. Mən Ayda müəllimə ilə Musa müəllimi başa düşdüm. Nazı xala burada nə iş görür, mən onu bilə bilmədim. Ayda müəllimə nə qədər maşallah. Nə gözəldir mənim balalarım. Təşəkkür edirik. Əla. Bax, gələcəyin ulduzlarıdır. Gör necə gözəldir mənim balalarım. Çox sağ ol. Qızım o qədər həyəcanlıdır ki, evdə qohum, qonşu, hamının adını çəkdi. Nə gözəl. Çox sağ olsunlar. Bu paltarı kim alıb sənə? Nazı xalası. Nazı xalası. Nazı xalası. Nə yaxşı xaladır bu Nazı xala? Sağ olsun sponsor, Nazı xala. Nazı xaladır. Bəli. Hə, təşəkkür edirik. Uşaqlarımızı göndərək. Sağ olsun Nazı xala. Hə. Buyurun, yola salaq sizi. Aha. Sizə uğurlar. Bəs, indi solo ifa gəlir, ay Mətiş. Ayxan Məmmədov gəlir. Ayxan Məmmədov. Deyir, gəlirəm bura, Mətişlə İslama solo konsert verəcəm. 5 yaşı var. Ay, 5 yaşı var solo konsert verir. Hə, deyir, solo konsert. İllər keçəcək, sonra deyir ki, mən uşaqlıqdan solo konsert vermişəm. Bunlar kimdir ki? Ay, sağ ol. Bəli. Hə. Amma deyir ki, gələndə bura söhbət elədi. Atası, anası da, maşallah, tanıdığımız insanlardan biridir. Amma açıqlamırıq. Açıqlamırıq. Deyir ki, gizli saxlayın, çox xahiş eləyirəm. Gizli saxlayın. Ha, sən də, yani. Onlar da inandı da, hə ki, biz nəyəsə gizli saxlayacaq. Ha, biz də dedik ki, başda gizli saxlayın, demərik. Ayxan Məmmədova qarşılayaq, bravo. Ay, uşaqlar, siz niyə işini ifa etmirsiniz? Şəkil çəkdiririk. Ay, məhz, onlar elə uşaqdır, bilmirlər. Nəsə, bir şey ifa edir. Ayxan, haradasan? Bay, buradadır ki. Bay. Karuza gəlir. Bay, bay. Karuza. Ayxan. Necəsən, mənim gözəl balam, xoş gəlmirsən. Can. Ayxan. Ayxan. Düz deyən. Bunun saçını deyən yandı belə. Aha. İfaya başlayaq, mahnıya başlayaq. Danışmağı xoşlamırsan deyəsən. Çox ciddi uşaqdır, mikrofonumuz ardadır. Danışmağı xoşlamırsan. Canlı ifa. Götür mahnı oxuyarsın. Sola. Bir dəqiqə gətirir. Yaxşı. Yox, yox, yox. Aha. Bundan oxuya bilmirsən? Aha. Oxu. Götür. Aha. Ağır deyil mikrofon? Hə, bu deyildi mikrofonda. Uşaq deyir ki, o idi mikrofon, eybi yoxdur. Yaxşı, eybi gətir yox, onu. Gətir ondan oxuyaq. Gətir, gətir, gətir bura. Aha, uşağın Ayxan, mikrofonu dəyişir. Ayxan öz mikrofonu var. Artıq özünün, yeni, belə də balaca ulduzun özünün kaprizləri var. Aha. Buyurun, görə nə oxuyacaq bizim üçün Ayxan? Bye.
Polat Bülbüloğlu, Fikret Koca, gəlin səhər. Möhtəşəm, möhtəşəm. Və bizim Ayxan, balaca Ayxanımız. Toylara yarım saatlıq neçə gedirsən? Onu bir balaca istəyərim toylara, səndən soruşum. Ay, uşağı niyə toylara? O dəqiqə toya niyə demirsən ki? Hə. Mən balam, reklamlar, bir dənə qəşəng bax belə o reklamlara. Ayxanın o gözəl səsi ilə bir dənə dinən. Xəzər axşamında reklam vaxtıdır. Reklamlar. Reklam. Çıxın da. Bam, bam, bam. Ay can, ay can. Bəli, sponsorların vaxtıydı. Bəli. Təşəkkür edirəm sizi yerinizə keçək. Beləliklə, sponsorların vaxtı. Ay, saç, siz hələ ki şarla oynayın. Bəli. Uşaqlar, bax, indi belə arasında ifalar eləməsəz, cərimə olunacaqsınız. Ay, cərimə olunacaqsınız. Bəli, əziz tamaşaçılar, indi bir qrup gələcək. Yox, qrup gəlmir, qruplar çoxdur burada, maşallah. Piyanoda canlı ifa olacaq, ay Məti. Fortepiyanoda bir gözəl qızımız gəlir, adı Dilarədir.
Dilarə Tağızadədir. Gəlsin, gəlsin qızım. Ay Dilarə xanım, bayaqlarım gəlmişdim mənlə, dayanmışdım burada. Buyur mikrofonu. Dilarə, necəsən? Yaxşıyam. Yaxşı ol həmişə, sənin bayramın mübarək. Çox sağ ol. Sənə nə hədiyyə etdilər? Bax, səhər oyandın, səni ilk təbrik edən kim oldu ki, bugün sənin günündür? Xalanla anam. Xalanla ana. Ananın, xalanın adlarını da bilək. Nazı deyil, Sluçayna. Anamın adı Mətanət, xalamın adı isə Səadət. Elə bilincə xalamın adı İslam. Mətanət və Səadət, nə gözəl. Bizim qızımız bugün fortepianoda nə ifa edəcək? Etüddür mü, hansısa əsərdir mi? Marşdayağı Fikrət Əmirov. Sağ ol, sənim. Fikrət Əmirov. Necə sevirəm bu cür uşaqlar, bizim dahi bəstəkarlarımızı tanıyır. Buyur, əzizim. Sənin arxasında, səni görək. Sizi rayal arxasına dəvət edək. Aha. Aha, Fikrət Əmirovdan səslənirsə, biz bunların hamısını yığışdırmalıyıq. Buyurun, buyurun, aha. Alqışlayaq. Ən sevdiyim bilirsən nədir Dilarə? İfan çox mükəmməl idi və əsərin bütün notlarını biz eşitdik. Fikrət Əmirov əsəri və o sondakı belə jestlər necə gözəldir. Təşəkkür edirəm. Bax, bu cür bir əsəri canlandırmaq üçün, onu öyrənmək üçün sənə nə qədər vaxt lazım olur? Mən evdə məşq edirəm, sonra isə məktəbə gedib orada müəllimənin yanında çıxış edirsən. Çünki o göstərməlidir hər bir şey. Və neçə gün lazım olur sənə ki, bir əsəri bunu öyrənmək üçün? Bir gün. Bir gün, bravo sənə. Bir günə. Dilarə, çox sağ ol əzizim. Al bu şarı da apar. Get, get bala, get. Çox sağ olsam. Sən uşaqlıqda çox şən uşaq olmuşsan. Yox. Mən şən olmuşam, indiki kimi. Sakit, yəni hər şeyə qarışmamışam, kənarda diyanırdım. Sən sakit. Deyiblər, get oyunu oynamırdım, oxu oxumurdum, sakit bab, elə diyanırdım. Sənə inanmıram. Sakit bab, elə diyanırdım. Bax, indiki kimi, eləmi? Şəkil çəkdirərdi kollektiv, mən arxada diyanırdım, üzüm düşməzdi. Niyə? Ay, balam, gəl qabağa da, belə diyanırdım, deyirdim, yox, o uşaqlar vardı, özüm belə gözə soxan, belə gəlirdilər qabağa. Mən də belə diyanırdım arxada, belə baxırdım. Ay, sağ ol. Bir də görürdüm ki, sonra ehtiyac olmur, mənə deyirlər, gəl. Gəl. Bax, elə biz də indi o cür şən uşaqları bura dəvət edəcəyik. Gəlsinlər bizim balalarımız, bugün onların günüdür. Şən uşaqlar, haradasınız? Ay, uşaqlar. Şən uşaqlar, ay, uşaqlar. Gəlsin görək. Haradasınız? Star Band. Hə, hanı bizim şən uşaqlar? Retro Band. Star Band, Retro Band. Gəlin, nə oldu? Uşaqlar yəqin musiqi ilə gələcək, düzdür. Yox, gəlin bir danışın, sonra. Hə, gəlin, tanış olaq, sonra danışın. Gəlin, bir tanış olaq, sonra siz rəqsinizə davam edəcəksiniz. Biz sizi tanıyaq. Mən belə başa düşdüm ki... Sən hazır diyanmışdın, rəqsinlə gəlməliydin, sənə halal olsun. Sənin uşaqlığı oxşuyur. Ay, İslam, gəl bunun gözlərinə bax. Gəl görüm. Ona görə işin bilən uşaqdır o. Mən belə başa düşdüm ki, bu arşın mal alandı, malçı. Aa, sən arşın malçısan. Bəl, mən arşın malçıyam. Belə adın nədir? Adım Mehdidir. Mehdi arşın malçı. Üzeyir Hacıbəylinin arşın mal alan operetasından. Mehdi, neçə yaşın var, ay Mehdi? 9 yaşım var. Neçədə oxuyursan? 4-cü sinifdə. Hansı məktəbdə? 23 nömrəli tam orta məktəbdə. Harada yerləşir? Ay, yaxşı ki, sən müəllim olmamışsan. 28-də. Müəllimə kimdir? Müəllimin kimdir? Südalı müəllimə. Direktor kimdir? Direktoru tanımıram. Tanımırsan? Direktoru. O qədər sual verdin. Uşaq unuttu direktorun adını. Direktoruna salamlayırıq.
Direktorumuz baxır ki, bax, böyle fəxr edir ki, bu cür gözəl şagirdilər məktəbin. İndi gəl bir şey deyək də, sənin gözlərinə gör necə oxşuyur. Hə, oxşarlığı var. Oxşarlığı var, həqiqətən də var. İndi bizim üçün qızlarımızla da tanış olaq. Ay, buna bax, balacaya bax. Sən niyə düşmüsən arxaya ki, görün bura. Ay, gözəl qızım. Bir-bir, İslam əmrəsi, keç o tərəfdən, sən bu tərəfdən də mən. Ay, sağ ol. Elə bu balaca qızımızdan başlayaq. Adın nədir? Mədinə. Adı Mədinədir. Neçə yaşı var qızımızın? 9. 9 yaşı var Mədinənin. İndi sən mənə deyək görüm, rəqslə çoxdan məşğul olursan Mədinə. Təxminən neçə yaşından? 7 yaşımdan. 7 yaşı. 2 ildir qızımız artıq peşəkar rəqslə məşğul olur. Əslində, bax, peşəkar... Uşaqlıqdan rəqslə məşğul olur. Uşaqlıqda doğulandan. Sizi? Nuray. Nuraydı qızımızın neçə yaşı var? 12. 12 yaşı var. Davam edək qızımızın. Rəhlə. Rəhlə, nə gözəl saçları var, bəh, bəh, bəh. Neçə yaşı var, Rəhlə? 13 yaşım var. 13 yaşı var qızımızın. Sizin? Rəhimə. Rəhlə, Rəhimə. Sizin? Məryəm. Məryəm. Əzə. Zeynəb. Zeynəb. Gə görüm qızım bura. Və? Həlimə. Həlimə. Nə gözəl, nə gözəl. İndi yerinizi alın, tanış olduq bütün qızlarımızla, Rəhimə ilə, Rəhilə ilə, hamı ilə tanış olduq. Necə başlamalıydı sizində? Uşaqlar belli güclə düzülüb deyilmişdik idi. Demə da, lazım idi bizə, lazım idi bizə tanışlıq. Beləliklə, başlayırıq. Bam, bara, bam, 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 bara, bam, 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 bara, bam, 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 bam. Uşaqlara çox sağ olun, mənim qızlarım. Maşallah, qəşəng.
Ay sağ ol. Gəlin elə qızlar, belə hamımız dayanaq deyək. Reklamlar deyin. Hə, getdik. Reklamlar. Ay sağ ol. Belə də getdik. Təşəkkür edirəm. Fidanlar qrupu, hə? Fidanlar. Fidanlar, lalələr. Fidanlar, nə gözəl. Amma, deyirəm, İslam əmisi, lalələri rəqs etsələr də, amma burada bir qızımız var, adı Nərgizdir. Bugün də doğum günüdür. Hansınızsız Nərgiz? Bu qədər lalələrin arasında. Göstərin, Nərgiz kimdir? Aaa, ay, nə gözəl. Gəl, belə baxaq, hamı tamaşaçılar da səni görsün. Nərgiz. Neçə yaşın olur bugün? 7. Ay, nə gözəl. 1 iyun tarixində dünyaya göz açıb bizim qızımız. Sən neçə ildir rəqslə məşğul olursan? 5. 5 yaşından artıq. Afərin. 5 yaşından. Gəlin hamımız. Doğum günü olan yoxdur bugün? Yox. Gəlin onda hamımız belə. Nərgizi təbrik edək. Ad günü mübarək. Ay, Nərgiz. Əl çalan. Qrupun rəhbəri, hə? Badam Eldar qızıya. Nə gözəl adınız var, Badam. Badam xanım, təşəkkür edirik sizə, əzizim. Çox sağ olsun mənim balalarım, digər uşaqları. Hə, qaçdıq, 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 qaçdıq. Buradan gedirsiniz, oradan gedirsiniz. Buradan gedirsiniz, buradan gedin, nə olar? Hə, ay, Mətik.
Ayzan. Ay maşallah. Deyirəm ay Mətiş. Oynayanlar getdi, indi oxuyanlar gələcək. Yaxşı. Hə, dostlar qrupu. Dostlar qrupu. Ay nə qəşəng. Deyirəm dostlar qrupu deyəndə o bax Əhmədlə o Sami yadıma düşdü. Bir de dostlar deyəndə həmişə dörd dost, dörd yoldaş, dörd qardaşıq biz. Nay nay. Dostlar qrupu gəlsin. Gəlsinlər uşaqlar gəlsin. Ay maşallah. Bu nə tərz, bu nə geyim. Döyəcəklər burada. Döyəcəklər. Aha, Məryəm xanım Əlibəylinin rəhbərliyi. Məryəm xanıma təşəkkür edirəm. İllərdir bu xanım öz həyatını məhz uşaqlara həsr etdi. Canbala qrupu. Canbala deyildi, bunlar lap balacalar idi belə. Mən tanıyırdım, bizim digər verilişlərimizdən birində gəlmişdi. Bax, bu boyda uşaqlar idi. Və mən bugün Ayxanı tanımadım. Ayxan o qədər böyüyüb. Ayxan mənə biraz, belə deyək də, biraz yox, mənim üçün doğma bir uşaqdır. Necəsən Ayxan? Yaxşıyam. Yaxşı ol, tam dəyişib, tam böyüyüb. Ayxan, sənin adın nədir qızım? Pınar. Oy, Pınar, nə gözəldir. Mən balamın neçə yaşı var və adın nədir? 13 yaşım var, Əhməd adım. Əhməd! Əhməd, nə gözəl, maşallah. Nə gözəl. Nə mənə oxuyacaq bizim uşaqlar, hə? Məmləkətim. Məmləkətimiz. Missiz yoxsa məmləkət? Məmləkətim. Məmləkətim. Getdik. Mikrofon ehtiyac var yoxsa belə oxuyursun? Yox. Rahat. Belə, rahat. Mikrofonsuz, halal olsun. Hər adam bacarmır, mikrofonsuz. Dağlar, çaylar, bu ormanlar bizə əziz.
gözəl. Ay, çox gözəl mahnı idi və təşəkkür edirəm sizə uşaqlar və Məryəm xanım çox sağ olun bu cür gözəl belədir kompozisiya. Gözlədim ki arada bir dənə Ayxan çubur epizod da deyər, gördüm yox. Mən gözlədim ki Ayxan arada belə nələrsə eləyəcək. Hə, onu da inşallah hazırdır. Uşaqlar tam hazır şəkildə təşəkkür edirəm sizə mənim balalarım, gül balalarım. Çox sağ olun. Gedə bilərsiniz. Məmləkətimizə gedə bilərsiniz. Yolunuz açıq olsun, uğurlarınız bol olsun. Yeni-yeni mahnılar görürsünüz sizdə. Amin, amin, amin. Hə, yola salaq. Və indi biz... Hə, indi kim gəlir bura, Məttiş? Qəşək bir qız gəlir. Nə gözəl. O da deyirlər tanınmış bir şəxsin övladıdır. Atasının adı Rafiq müəllimdir. Bilən bilir deyir kimdir. Rafiq müəllim. Tanıyırsan sən Rafiq müəllimi? O qədər Rafiq var. Bütün Rafiqləri buradan salam deyirəm. Eşq olsun. Mən tanıyıram Rafiq müəllimi, çünki bizi çəkir indi. Halal olsun. Hə. Gör bizim əlimizdə nələr çəkib o Rafiq. O Rafiq bizim əlimizdə nələr çəkib. İndi onun gözəl qızı gələcək bura. Gəlsin, gəlsin. Adı gözəl, özü gözəl. Bir gəlsin, görə qızımızın adı necə oldu? Dərya Qəribli. Ay, nə gözəl adı var, Dərya. Sən gör, gör. Sən gördün necə gəldi? Əsl rəqqasə qızımız. Dərya, xoş gəlmişsən. Bir tanıyaq səni yaxşın. Mənim adım Dəryədir, 10 yaşım var. 4-cü sinifi bitirirəm. Yaxşı eləyirsən. Şükür, 4-cü sinif uşaq bitirir axır ki. İnşallah. 4-cü bitirib magistraturaya girsin. Yox, aspiranturaya daxil olacaq. İnşallah, harada okuyursan? 5-ci sinifə keç, hansı məktəb? 244 nömrəli məktəbdə. Heç olmasa direktorun adını bilirsən? Yadımdan çıxdım. Yadımdan çıxdım. Uşaqlarımız həyəcanlıdır bugün. Direktorun adını. Direktordan qorxurlar, həyəcanlıdır. Mən xayiş edirəm bütün məktəbin direktorlarına. Arada bir uşaqlarla bir ünsiyyət qurdu. Uşaqlar adlarınızı bilsin. Çünki uşaqlar nəsə çəkinirlər. Sən məktəbin qapısını özünüzü təqdim edin. Hər uşaq girəndə. Bizim qızımız nə rəqs edəcək? Arşın Malalandan. Hansı hissəni? Onu indi baxarıq. Dərya qızımız gəlir. Gəlsin. Rəqs eləsin görək. Çımal çımal göster, bir yere sağ göster. Arşımal çımal göster, bir yere sağ göster. Göster göster her ne var, kızlar bezenme ister. Göster göster her ne var, kızlar bezenme ister. Ah ne güzel parçadır günlerde gonçadır. Koy bezeyi fonçadır, fonça fonça. Ah ne güzel parçadır günlerde gonçadır. Dərya, bir kəlmə. Dərya, ümumiyyətlə, böyük qız olanda kim olmaq istəyir? Mən direktor... Direktor? Düz eləyirsən. Sən elə məktəbin direktor olsan yaxşıdır. Təşəkkür edirəm. İndi idmançı dostlarımız gələcək, bağlı dostlarımız. Kim sevirsə idmanı.
Fatimə və Nuri Cavidan. Gəlsinlər görək, maşallah. Oh, oh, oy, oy, oy. Xoş gəlmişsiniz, gəlin. Ay, Fatma, çıxdılar. Ay, Fatma. Fatimə, necəsən, əzizim? Yaxşıyam. Neçə yaşın var, Fatinka? 8. Ay, maşallah, sən neçə yaşından artıq belə deyətdə idmanla məşğul olursan, karate? Hə? Neçə yaşından? 7 yaşından. 7 yaşından bir ildə aynı cədəmə. Məktəbə girsən? Məktəbə girsən. Məktəbə oxuyursan, Fatimə? Aha. 2-də. 2-ci sinifdə oxuyur. Saat içində girsən məktəbə. Sər-sər girsən məktəbə. İslam əmisi. Yox, sən bilsən. Günorta keftəsən ki, rahat yatırsan. Hə, sən bilsən ki, Fatimə qızımız neçə dəfə çempion olub. Oh. Gətirsinlər qızımızın titullarını. Düz 18 dəfə fikir verdin, saçını başqa cür elədim. Bütün dəyişdirdi, Əhməd Şıxala. Vay, ay, maşallah. Vay. Ay, Fatimə, sən bunları gör necə əziyyətdən qazanmışsan. Maşallah, halal olsun sənə. Nuri, gəl görüm, əzizim. Ay, Nuri. Nuri Cavidan, Nuri, bir dəz danış görək, əzizim. Bu, Fatimə balamızın prodüsorusan, yoxsa necə? Yox, mən idim. İdmansa sən də, halal olsun. Bəs artıq çıxartdı, dayanmışsan burada. Nə qəşəkdir, paltarına da yaraşdı. Bu medallar hamısı Fatimənindir, yoxsa sən? Mənim də var burada. Sən medal. Danış, haqqında məlumat ver bu medalların necə oldu, necə əldə elədiniz? Nə gözəldir, mən necə yaraşdı? Bu medallar burada böyük yarışlar var, Dünya Kubokunun yarışları. Dünya Kuboku, hansı bir Dünya Kuboku? Dünya Kuboku burada. Mən Dünya Kubokunda 2 dəfə ikincisi, bir dəfə də birincisi olmuşam. Həmin Dünya Karate. Karate. Dünya Kubokuna 32 dənə ölkə gəlmişdi. 32 ölkə içərisində 2 dəfə ikinciliyim var, bir dəfə də birinciliyim. Bu da kəmərimizdir. Fatimə də həmin yarışda olub. Mən də Respublika çempionatında karate üzrə kəmərə sahib olduq. Bax, Nuri, bu bizim şəhidlərimiz də Allah onlara qəni-qəni rəhmət eləsin. Mübarizlə Fəridə həsr olunmuş yəqin turnir olub. Bəli, bəli. Bir balaca bunlardan da danışardın, əzizim. Necə oldu turnirdə? Neçənci yer tutdun? Turnirdə Fatimə də, mən də birinci yer qalib olduq. Maşallah. Bəli. Çox gözəl, çox. Turnir Cəlilabad şəhərində keçirildi. Fatimə xanım 2 dəfə Respublika çempionu olub, hə, Fatimə? Ay, maşallah. Allah olsun, maşallah. Kəmər döyüşündə qalibi. Ay, Fatimə, sənə kəmərin hansıdır? Hansıdır? Bu ikisi Fatimə. Bu iki dənə bu kəmər. Fatimə, bu sənindir. Hə, bu sənindir. Fatimə, bu idmançılar belə qoyur, bir dənə belə deyən. Ay, balam, elə özü ağırlığındadır ki, bunu çəkisi, Fatimə. Halal olsun, Fatimə. Mənə maraqlı deyir, sən necə, bu balacaq bir qız və artıq bu qədər titullara yəni... Fatimə özü çox oğlanlarla döyüşür, rəqibi qız olmur deyə oğlanlara qalib gəlir. Bunu qadası, mən qorxdum. Nuri, maşallah, Dünya Kubokunun birincisi olub. Harada keçirildi, hansı ölkədə? Bakı şəhərində keçirildi, Əlonlar Sarayında. Aha, bizdə oldu. Bəli, bəli. Bəli, Faiq müəllim keçirdi. Bu da döyüş növlərinin Azərbaycanda prezidenti, dünyada vitse prezidentidir. Biz özümüzdə bu da döyüş növlərinin tərkibində olan savaş cücüsü karate ilə məşğuluq. 2016-cı ildən məşğulam, 8 ilə yaxındır. Bəli. Halal olsun. Bu dövrdə necə döyüşürsə elə də danışır. Mən elə demək istəyirdim ki, əslində idmançılarımız bu cür fikirlərini ifadə edəndə bizə də rahat olur. Çünki biz bunun içində deyilik. Bravo sənə. İndi gətir, uşaqlar, təşəkkür edirəm. Gəlin götürün Fatimədən bir-iki fənd. Və o elədikcə sən anlat görək nədir, hə qızım? Fatimə kata göstərəcək. Nədir kata? Kata, bəli. Karatenin kataları. Az da olsa, yəni şərait uyğun olaraq. Sözsüz ki, buyur Fatimə qızım. Aha. İsi dedi, sənə çağırdı, döyüşə, İska. Isısını yiyin mən bunun, ısıs eləməyinə baxı. Aha. Aha, aha. Bu ısıs eləmək mütləqdir. Yəni, nəfəs. Hədəbs. Aa, nəfəsi alır verir, görürsən ki, aha. Və? Necədir dəqiq eləyirik? Sanki rəqibi ilə, sanki rəqibi ilə. Kata kölcə ilə mübarizə deməkdir. Aferin, Fatimə, halal olsun sənə. Axarda belə. Fatimə, sənə uğurlar arzu eləyirəm. O gün olsun səsin belə dünyanın hər bir yerindən gəlsin. Hər bir yerinə. Azər Lotareya, artıq çox vaxtımız belə deyə az qaldı. Beləliklə, bir dənə şpagat və çıxdıq. Bir dənə şpagat, çıxdıq. Vəssalam, bu da bu. Yo, big wave, yeah. Turn the mic on. Small time alongside JW. My bestie and your bestie sit down by the fire.
your bestie. Says she want parties, so can we make these flames go higher? Talking about hey now, hey now, hey now, hey now. I go, ane. Chucking more fina, anane. Chucking more fina, ane. Start my truck, let's all jump in. Here we go together. Nice cool breeze and big palm trees. I tell you life don't get no better. Talking about hey now, hey now, hey now, hey now. I go, ane. Chucking more fina, anane. Chucking more fina, ane. I tell you my manguele. Step on the dancing floor. Hips be winding, DJ rewinding. Take it to the island way. Pop it low now, take it to the max now. Jam in this small jam way. Jam in this small jam way. My bestie and your bestie dancing by the fire. Your bestie says you want parties, so can we make these flames go higher? Talking about hey now, hey now, hey now, hey now. I go, on it. Ne güzel. Ay İslam, İslam ha. Kənardan telefonla gəlirəm, gəlirəm, uşaqları çəkmişəm. Necə gözəldir. Uşaqlar çox qəşəng oynayırdı, ay Mətiş. Nə gözəl idi qızlar. Gəlin görün bura, ay, gəlin uşaqlar. Bura. Nə qəşəng. Gəlin görək, üzümüzü çevirək ora, üzümüzü çevirək. Ay, tamam. Sağ ol. Ay sağ ol. Nə qəşəng görünürsünüz. Bu kimin idi atdı bura? Bu nədir belə? Aha. Topun hanı sənin? Bunu belə fırlatsan, necə fırladırsan? Topun hardadır? Gətir görək. Ona bax, ona bax. Ver mənə. Ay, sən fırlada bilmədin. Qəşəng. Bunda belə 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 eləyirlər, belə eləyirlər. Ata dəyər başlaq deyən görək. Sonra belə fırlanırlar. Sonra bir dənə belə eləyirlər. Bir dənə belə. Ay, sağ ol. Ay, nə gözəldim. Qızlarımızın adlarını eşidək. Təqdim eləyin. Rəfiqə. Rəfiqə. Nihan. Nihan. İpək. Pay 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 pay. Aysu. Aysun. Nuray. Nuray. Aha. Əsmər. Əsmərin bir. Sofiya. Sofiya. Rataro. Sofiya Rataro. Samira. Samira. Melek. Pa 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 pa. Deniz. Deniz. Leyla. Leyla. Leyla kızımız. Həlimə. Pa pa Həlim kızı. Aha. Aylin. Aylin. Və burada mənə dedilər ki... Mən qaldım axı. Gülçöhrə. Mənə dedilər ki, burada Dəniz Abbasov adlı bir qızımız var. Vay, nə gözəl, nə gözəl. Dəniz qızımız. Çox sevdiyim və çox hörmət etdiyim Azərbaycan Dövlət Akademik Musiqili Teatrın rəhbəri olan Əli Qismət Lalayevin nəvəsidir bizim Dəniz. Hə? Maşallah. Buradan babaya nə deyərsə, çünki baba indi bu dəqiqə bizi izləyir. Partlatla, parta par. Babaya nə deyərdi? Salam. Əleykə salam, ay babası. Salam deyir sizə. Öpürəm hamınızı. Aha. Xoş oldu bugünkü gözəl. İndi bilirsiniz necə? Buradan düşəndə hamınız bax belə gimnastik, belə şpagat oturub qaçın. Bax belə aşağılar. Gəlin. Ay sağ ol. Siz də buyurun. Gedin. Getdi, getdi, getdi. Buyurun. Hə. Bu qaldı. Bu qaldı. Çox sağ olsun. Hə. Nə olur? Ay, Mətiş. Nə əl qatmısan? Nə əl qatmısan? Çox sağ olsun bizim dostlarımız. Götürün topunuzu, gedin o yanda oynayın. Gedin topunuzu oynayın o tərəfi. Gəlin, gəlin uşaqlar. Deməli belə. Uşaqlar getmək istəmir. Bir... Ay, can. Hə. Deməli kim gəlir? Yusif Abbaslı gəlir indi bura. Rəssamdır. Rəssam dostumuzdur. Aa. Bizim balaca rəssam dostumuz. Hanı? Gəlsin Hanı Yusif? Görək. Ay, Yusif, görək. Gəl görək bura. Salam, mələyküm, Yusif. Əslində rəssam oxşayır, maşallah. Hoş gəlmişsən, Yusif. Gətirin Yusifin əsərlərini. Əsərlərin hardadır sənin? Gətirin buram. Salam hər kəsə, hər kəs salamlayıram. Mənim 13 yaşım var. Maşallah. 177 nömrəli məktəbin 7A sinifində təhsil alıram. Maşallah. Buradan direktorum Arzu müəllimi. Aferin. Fikir verir. Aferin. Salamlar. Direktorun adını əzbəriyib gəlmişsən, sağ ol olsun. Aferin, aferin. Harada yerləşir məktəb? O məktəb... Uzaqda. Elə bil ki, burdan minirsən 177-yə, gedib düşürsən. Gəl bura gör. Yusif. 28 may. 28 mayda. 28-də nə qədər məktəb var? Yusif, nə ilə işləyirsən? Bu, belə deyək də... Yağlı boyadır, nədir bu? Yağlı boya ilə işləmişsən. Fərqli boyalan. Fərqli boya. Bəzilər. Biri var yağlı boya, biri var fərqli boya. Məsələn, bu yağlı boyadır. O dəqiqə bilinir ki, yağlı boyadır. Bu nə dağıdır, hansı dağıdır?
Bu da Florida. Florida. Amerikan Florida ştatında yerləşir. Hardan birdən gəldi sənə ki, o Florida ştatındakı dağa çəkəsən? Bilib də görürsən. Mən buna Google-da fotodan baxdım aslında. Nə gözəl baxır. Amma bəziləri öz beynimin məhsuludur. Yusif, bu nə belə, nə gözəl bu ev harda yerləşir? Bu da New York'ta. Yox, qar yağan yerlərdə olur. Qar yağan yerlərdə. Olsun Qəbələ. Qəbələ Oğuz bölgəsi, qəşək qar yağır həmiş oram. Bax, elə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü. Bu nə gözəl uşaqlardır. Bunu çoxdan eləm sən, necə çəkmirsən? Yoxsa təzə, nə bax çəkmirsən? Bunu elə bugün çəkmişəm. Bunu nədir sən? Ter bunu bugün. Yusuf, tez ay, bazar maşallah, ələ gələn kim biliyor. Ay maşallah, bu nə gözəldir, mən sevirəm. Bu belə güllərdir, çiçəkli əsərimizdir. Belə də baxmaq olar, belə də baxmaq olar, belə də baxmaq olar. Bu rəsmi sizə təqdim edəcəm. Mənə, işdin. Nə deyir? Sən nə bildin ki, mən belə tabloları çox sevirəm. Çox sağ ol, Yusuf, çox sağ ol. Elə niyyətimdə unutmuşdum. Çox sağ ol. Oradakı rəsmi də İslam'a. Bax bu rəsmi. Nə gözəldir, İnanılmaz, çox qəşəngdir. Valla, mənim çox xoşuma gəldi. YouTube-dan baxmışam. Əslində, Yusif, hər bir uşağın özünün daxilində hansısa rəssama bənzətməyi var. Ki, mən filan kəsə bənzəyə bilərəm. Var mı elə dünyada bəsə çox qədər rəssam? Bob Ross. Oho. Onun əsərlərinə baxmısan mı? Bəli, bəzi rəsmlər var ki, elə onun... Videosuna baxıb çəkmişim. Məsəl ki, mən bunu deyərdim, Aysal. Elə mən də onu göstərdim, çünki o biraz belə fərqli janrlarda çəkirdi. Alyaskada. Aferin, mən sənə arzu edirəm, bilirsən nə, İslam. Çünki baxdım ki, təbiəti sevən bir insan və fərqliliyi sevir bizim Yusif. O gün olsun ki, sən dünya turnesinə çıxasan, turuna çıxasan və ürəyin istədiyin mənzərəni, hansısa bir okeanı, həqiqətən də baxıb çəkəsən, gözəl balam mənim. Bu şəkil mənim çox xoşuma gəldi. Bu da çox qəşəng işdir. Çox, çox mən də bəyəndim. İlk rəsmim olub. İlk rəsmim. Çox qəşəng. Yusif, çox sağ ol. Yusif, mən inanıram ki, sən gələcəkdə tanınmış rəssam olacaqsan. Amma getmirsən, bir dənə imza atarsan bura ki, gələcəkdə bir də görür, sən tanınmış rəssam olanı, mən bunu baha sata bilim. Yəni belə... Burada əslində bəzi rəsmlər var. Bilmirəm, vaxt çatar ya, yox. Buradadır. Ay, nə qəşəngdir bu. Çox gözəldir. Biri budur, hadzı yaratın rəsmi. Çox gözəldir, mən sevirəm. Mən sənə arzu edirəm ki, sənin sərgin olsun. Burada yox təkcə. Gedək, məsəl üçün, hansısa bir Louvre muzeyinə. Elə Ermitajın özünə gedəndə baxaq ki, Yusifin orada əsəri var. Çox sağ ol. Yusif, sənə uğurlar arzu edirik. Şəkillər də bizim. Çox sağ ol, çox sağ ol. Yolun açıq olsun, uğurların bol olsun. Uşaqlar gəlin götürün. Çox sağ ol, Yusif, hədiyə görürüz. Təşəkkür edirik, üçün yola salırıq. Ay, sağ ol. Əla. Və ay mətiş. Can mətiş. Bu şəkildə nə görürsən? Zürafə, ağac. Günəş. Günəş. Ay, sağ ol, deyək günəş. İşıqlandırıb. Bəli. Deməli, kim gəlir? Günəş qrupu gəlir, günəş, günəş, ay günəş. Ay Yusif, getmə, mənə imza verəcəksən bura, şəkildə arxasına. Ay, öldüm. Günəş gəl, günəş qrupuna bax, gəlin bura. Mən yoxam. Bu qrupun əsas günəşi, bəyə qabaqda gəlir, maşallah. Ay, mən yoxam burada. Bir dəqiqə, diyanın görüm. Ay, mən yıxıldım, mən öldüm. Aha, bu hələ başlamayıb yerində belə oynayır. Gəlin, tanış olaq, adınızı bilək, cənab. Oruç. Nə? Oruç. Necə? Oruç? Oğuz. Oğuz elindən gəlib bizim balamız. Adı Oğuz. Sənin mən balam? Rəsul. Rəsul? Uğur. Səni yeyərim. Uğur. Uğur ansamblı. Uğur, Oğuz və Rəsul. Oğuz deyəsə... Oğuz, nəsə yiyib gəlim sənə? Arnıma oxalıyırsan. Bugün nə yemirsən sən? Nə yemirsən? Tavuk döner. Ne? Butterbrot? Ne? Tavuk döner. Katlet? Tavuk döner. Tavuk döner. Sen neçə yaşın var ay Oğuz? 5. Zeki, dudakların da bura diriyeni. Oxusunlar göre annen yok abi bugün yok abi. Güneş. Yeah.
görüm, bura gel görüm. Gör Rabah. Hiç demirsiniz ki biz dört nəfəri, dört dostumuz var. Üçü oxudu. Ronaldinho'nun uşaqlığı deyilir. Ronaldinho'nun xalası oğludur. Adın ne deyilir balam? Kemal. Kemal, neçə yaşın var? 7. Haradaydın ay bala sən? Haradaydın? Profkaydı. Profkadaydın? Ay profkasız günümüz olmaz. Ay Kemal. Güneş de propkaya düşür. Diğer gün. Akşam tarafıdır. Güneşin batan tarafıdır da ona göre. Ay çok hoş oldu. Oradan da zövk aldım. Düzdür Kemal bize geç koşulduğu için onu biraz Məhç xalasıma bile fırlayacak. Ada diyen gün sen hiç bilmirsen Kemal bugün neyi fırladarsan döner. Getdi uşaqlar, getdi, getdi, getdi. Teşekkür ederim. Tavuk döner yiyeyim sen. Hə, o yaman yiyeyim. İndi ay Mətiş, Bakımızın ulduzları gəlir. Bakının qəşək qəşək qızları, həmdəki ulduzları. Bakının gözəl qızları, gələcəkdə Bakı ulduzları öz məharətlərini göstərəcək. Gəlsinlər, gəlsinlər. Hə, burada. Mən bu gözəllərə bax. Mən bugün cənnətə düşmüşəm, həqiqətən də. Qızlarımızla tanış olaq. Adım Esmeralda'dır. Elmi və sənət kursunda gedirsən. Kursuna gedirəm. Karate ilə məşğul oluram. Müəlliməmiz Cəmilə müəllimədir. Cəmilə müəllimə də karateçidir. Bəli. Ay maşallah, Cəmilə müəllimə. Aha, buyur. Adım Nicardır. Aha. Sən nə ilə məşğulsan? Gimnastika ilə. Bəli. Aha. Və sənin qızın? Mənim adım Aylindir. Aylin. Mən də gimnastika ilə məşğulam. Bu karate ilə gimnastikanı burada nə birləşdirir, hə? Bilmirsən? Qızlar birləşdirir. Qızlar birləşdirir. Buyurun. Bəli, gəlsin. Buyurun, baxaq. Ruhun uşaqlar necə təsir etsə, səs rejissoru gedib özünə. Hamımıza təsir etdi. Çox gözəl, o qədər belə deyək də dəqiqliklə etdin ki, o hərəkətləri. Onu deyə bilmərəm. Onu bilirəm ki, qızımızın kəməri gözünün rənginə dəstdir. Halal olsun. Çox gözəl, maşallah. Çox sağ olsun bizim qızlarımız. Buyurun əzizlərim, gedə bilərsiniz, kuklalarım mənim. Bravo. Uğurlar. Bir kimi balalar. Davam edirik. Dostlarımız, balaca dostlarımız gəlməkdədir. Davam edirlər. Buyursunlar. Və bir xanım gələcək bura. Alim bir balamız gələcək bura. Riyaziyyatçı. Gəl sənə sual verim. Aycan, buyur. 36 üstə gələ 72 çıx 35. 221. Mələk xanım gəlir bura. Tarverdiyeva. Bəh, bəh, bəh. Tarverdiyeva xanım. Haradasın ay mələk? Buyur. Can.
can. Mələk artıq hazırlaşır. Gel bunlar. Bunlar nə? Bunlar nə edəcəm? Allar əllər artıq hazırdır. Mələk necəsən qızım? Neçinci sinifdə oxuyursan? 4-cü. 4-cü. Və mən deyim ki, 4-cü sinifdə oxuyan Mələk bütün mü belə deyək də riyazi sualları desə biləcək? Yoxsa ora qədər nə keçmişsən onu? Bilmirsən, eybi yoxdur. Biz səni burada o qədər də yormayacaq. Çünki beyin məşğələsidir bu. Neçə nömrəli məktəbdə oxuyursan? 84. Direktorun adını bilirsən? Röya. Röya müəllimə. Röya xanım, təşəkkür edirik bu cür gözəl şagirdlərimizə görə. Bəli. Hə. Bir yerə kalkulyatoru gətirək orada. Kalkulyatorumuzu gətirək. Ay, sağ ol. Aha. Yavaş-yavaş deyək. Həm də ki, uşaq həm efirdədir. Burada həm bizdə burada uşaqlar da var, həyəcan da var. Aha. Bildi, sən. Sən de. Mən deyim, yaxşı. Getdi. Məsəl üçün, neçəyə qədər deyə bilərik? Onu da de. 100-ə qədər. 100-ə qədər 20, olsun. 20, 30, 40, 50, 60, yəqin belə olar da. Hə? Yoxsa qalxan yuxarı keçir. Üstə gəl çıxma, bölmə, hamısı. Üstə gəl çıxma. 100-ün üstü ola bilər, 1000-in altı. Bu, qızımız minliklərdən danışır. Davay, mən ona görə soruşdum. Bax, belə bir obraz yaradırıq. Elə 3 rəqəmli, 4 rəqəmliyə qədər. Ay, min. Minin aşağısı... 100-ün yuxarısı. Elə bil ki, marketin ambarında işləyirik, mal əskiyi gəlib, şübhələnirlər bizdən. Hesalayıb, deyək, məlumat verməliyik. Mal əskiyi gəlib, getdi. 226. 226. Üstə gəl. 35. Aha. Üstə gəl. 300. Nasıl? 565. Neçə? 565. Ay, bravo. Halal olsun. Büyük bədüz, 561. Gəl bir az deyək de. Aha. Aha. Onda belə eləyək de. 789. 789, aha. 789 çox çətin oldu. 789, üstə gəl. Aha. 300. Çıx, 182. 907. Halal deyib bu qıza. Yox, 907, tez gəlmədi. Hadi, yox, düz idi, mənim əlim deyidi deyəsən. Diyan, diyan, diyan. Diyan, təzdən. Çox belə təzdən desən, çox yadımda idi. Yadım, mənim yadımda da, iki dəfə başına vırdı. O, 700 neçə idi. Gəl bir deyidək, çünki məndə çaşıramaqı bilmirəm. Əlim deyidi, bərabər iki dəfə basmı. İki almışsan, həmişə. Nə bilim, riyaziyyatdan ömür boyu zəif olacaq. 652. O da başa vurursan. 652. Üstə gəl, 300. Onda dizibə vur. 300. 300, çıx, 189. 89. 189. 52-də axarında. Neçə? Neçə? 52-də əlində görə götürmək. Necə? Mən özüm bilmədim. Yox, 52 yox. Yox, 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 52 demədim mən. Ay, məhçik çaşdırırsan, sən keç qırağa mən deyirəm qızımıza. 221. Üstə gəl. 453. Üstə gəl. 100. Çıx. 50. Bərabərdir. 724. Əla, qəşək. Afərin qızıma. Ürəyim, mələyim. Çox sağ ol, mələk. Buradan səslənirəm. Kərküzarlıqda işləyənlərə, buxalteriyada işləyənlərə. Gördünüz, hesablaya bilmirsiniz. İki dəfə bura vurursunuz, üç dəfə bu yana vurursunuz. Çox sağ ol, mələk. Təşəkkür edirəm sənə qızım. Çox sağ ol, ay mələk. Sənə uğurlar. Buyur, əzizim. Mələk xanımı yola salaq. Və... Hə, Mətiş, bir sujetimiz var. Aha. Əməkdaşımız. Nicat Novruzova təşəkkür edirik əməkdaşımızı. Şəhərə çıxıb və bir maraqlı bir sujet hazırlayıb uşaqlarla bağlı. Baxaq. İnşallah hamı
uşaqlar gündə öz istədiklərinə satar. Mən buradan öz yaşlarıma demək istəyirəm ki, uşaqlar bayramınız mübarək. Onlara hər zaman mutlu olmasını, xoşbət olmasını, hər zaman şənli olmasını istəyirəm. Uzun ömür, can sağlığı, bütün şəhərində arzularında başarı olsunlar. Nə istəyirlərsə onu əldə eləsinlər inşallah. Mən buradan bütün uşaqları təbrik edirəm. Buradan bütün dünyadakı uşaqları təbrik edirəm. Bir gün uşaqlar günü münasibətilə onları təbrik edirəm. Buradan bütün uşaqları təbrik edirəm və əmim oğlu da təbrik edirəm. Ən başda şəhidlərimizi və qazilərimizin övladlarını təbrik edirəm. Uşaq evində olanların da bayramını təbrik edirəm. Siz balalar, Xəzər axşamına salamlar. Axırıncı uşaq kim idisə halal olsun. Uşaq evinlərində olanları da təbrik edirəm. Sağ olsun o balamız, öpürəm onu. Podiumda bir model kimi bir hərəkət etmişsən, bilirsən ümumiyyətlə. Podiumda? İnanırsan, onu elə rahat bilirəm. Heç mən onu televizorda baxmamışdan qabaq bilirdim. Durdun. Çünki bu dəqiqə şəhərdə maşınlar yazıq, saxlayan kimi qoşaq hətti üstündən adamlar var ki, elə bil podiumda gedirlər. Belə-belə, asla-asla. Siqnal versən, belə nədir? Ay, mən də ondan yaralıyam. Bugünün mövzusu deyil, amma eyb yoxdur. Polis günündə mütləq şəkildə, 2 iyulda bu məsələni müzakirə edəcək polislərimizlə birgə. İndi... Çəkil, çəkil, çəkil. Model uşaqlarımız gəlir. Golden Kids yarışmasının qalibləri gəlir. Vay, gəlin uşaqlar, gəlin, gəlin. Ay, bu nədir belə? Bu nə yaraşıqdır? Hələ də onun duruşuna bax. Gəl görün bura, gəl görün bura. Uşağın dayandı kənarda. Bu qardaş bu gülü gətirib əlində. Kimə gətirmişsən o gülü? Ay. Bəh. Gəlin elə gül, gül satan qız. Gülü təqdim edən oğlandan başlayaq. İslam, bir mikrofonu götür əzizim. Aha, ehtiyatlı. Adını bilək. Mərd. Mərd. Çox mərdcəsinə də hərəkət etdi. Mərd, mərd, ona gəlir. Ay, sağ ol. Özə necə gəlib, stilinə bax onu. Ay, nə gözəldir. Nə gözəl giyinmişsən, ay mərd. Adın? Maşallah. Cəsur. Cəsur, mərd, nə gözəldir. Sənin adın nədir? Əziz. Sən elə həmişə əziz olacaq, qadasın alın. Gözəl xanım, baxaq ora gözəlim. Adın? Aylin. Aylin. Arina. Nə? Alina. Arina. Arina, rı hərfi, Arina. Aha. Aysu. Aysu, Aylin, Arina, Aysu. Aydan keçirir, yedi bıya. Şaxlar. Deməli belə. Gülür qızım. Ay, mərd. Bu geyimi sənə kim geydirib? Mikrofonu tut, danış özün. Necə ağlıma gəldi ki, bax, belə geyinəsən, belə çıxasan podiuma. Kim sənə məsləhət gördü? Özün düşündün belə eləyəsən, yoxsa necə? Mamam düşündü. Hə, baxaq, efirə danışaq. Belə danışaq, belə dayanaq. Kim mamam düşünüb, ana düşünüb? Aha, çox gözəldir. Deməli, anavın zövqü çox gözəldir. Özünün xoşuna gəlir, bax, belə geyinək. Xoşuna gəlir. Neçədə oxuyursan? Üçdə. Üçdə oxuyursan, hansı məktəbdə? Üç saylı məktəbdə. Üçdə oxuyur, üç saylı məktəbdə. Dörddə oxumaq üçün inşallah dörd saylı məktəbə geyəcəksən. Gözəl balalar, həmişə belə podiumlarda, bax, həmişə dünya səviyyəsində podiumlara çıxasız. Günü gözəl qızımdır mənim. Allah saxlasın balalarımızı. Maşallah. Bugün idmançılar, rəssam, müğənni, rəqqas, hamını gördük. Bir dəqiqə, ay Mətiş. İndi bu balalarımızı yola salacaq. Bu uşaqlar nə ilə məşğul oldular? İdmanla məşğul olursunuz? Rəqslə məşğul olursunuz? Hə, hə. Aa, bir də. Hind rəqsi. Hind rəqsi? Bəli. Aa, cəsur da idmanla məşğul, deyil mi? Gimnastik.
Halal olsun. Gimnastı. Mən də rəqs edirəm. Rəqs edirsən. Sən? İdmanla rəqs. İdman rəqs. Bəs sən? Mən də idman. Aferin. Bəs Əziz? Karate. Opa! Karate. Bravo. Alqışlayaq balalarımızı. Alqışlayaq. Yola salaq. Çiçəklərə görə də. Ehtiyatla. Ehtiyatla düşün. Getdi yasta asta. Hə. Deyirəm ay Mətiş. Podiuma çıxsalar da hərəsi bir sənətlə məşğul olurlar. Rəqslə, idmanla. Və indi bura. Aha. Azərbaycan Film Akademiyasının aktyorları gələcək. Balaca uşaq aktyorları gəlir. Aa, uşaq aktyorları da. Bəli. Elə gözəl. Orada uşaqlar üçün də kurslar var. Aktyorluq kursu. Bir tamaşa hazırlayıblar bizim üçün. Ha. Qəbul şöbəsi. Qəbul şöbəsi. Bir vaxt var idi, valideynlər uşaqları həkim aparırdı. Aha. İndi uşaqlar və valideynlər həkim aparır. Aha, maraqlıdır izləmək. Hə, gəl izləyək. Gəlsinlər bizim həkim balalarım. Bilirsinizmi mən kiməm? Balaca bir həkiməm. Gəlin. Gətirin rekvizitləri. Aha, aha, gəl bura mən balam. Gəl. Ay, sən doğrudan da elə həkimə oxşadın. Necə gözəl. Kardiyoloq yaxud da ki, pediatr. Çox yaraşdı qızımıza. Aha, hə. Gəlin indi qızlarım. Buyurun, gəlin yaxına. Gəlin, gəlin əzizlərim. Adını bilək kuklam. Fədək. Fədək, çox qəşəng adın var. Neçə yaşın var Fədək? Mənim 11 yaşım var. Neçə indi məktəbdə oxursan sayında deyil orta? 5-ci sinifdə oxuyuram. 5-ci sinifdə? 212 nömrəli tam orta məktəbdə. Afərin, aha, afərin. Sən mən balam? Məhəqəm Avamin, 14 yaşım var. Canımsın. Bu zovnada 26 sayılı məktəbdə oxuyuram, 7-ci sinifdə. Rus bölməsində oxuyursan, o dəqiqə bilində. Bəs siz? Aha. Mən Tamilla Həsənova. Siz neçənci məktəbdə oxuyursunuz? Mən universitetdə oxuyuram. Siz universitetdə oxuyursunuz, neçənci kursdansın fakültədə? Birinci kurs, aktör sənəti, teatr sənəti fakültəsi. Teatr, ay nə gözəl. Onda aha, gəlin, əyləşin. Tamaşanıza baxaq. Aha. Mikrofon lazımdır yenə, yoxsa neçədə nədir? Bir dənə mikrofon götürək. Çox xahiş edirəm, üçündə də mikrofon olsun. Mənim balam, əyləş, əyləş gözəl. Biz əyləşmirik, siz baxın. Biz arxada. Aa, onda sizin mikrofonu verək sizə. Bir mikrofon da gətirin qızımıza. Səhnəni təhvil veririk bu gözəl insanlara. Bəli. Mikrofon bir qızımıza. Xahiş edirəm. Qızımıza, bu dəqiqə öz mikrofonumu birim verirəm sənə. Aha, aha. Doktor, rahat oturun, doktor. Doktor, siz... Qəşəng. Onu da cibinə qoy, doktorun cibinə qoy. Vəssalam, danışa bilərsən. Hə. Buyurun. Mən getmək istəmirəm həkimə. Aparma məni, iynə vuracaq o mənə. Yox, gəl gedək. Ən yaxşı həkimdir, iynə də vurmayacaq. Söz verirsən? Söz verəm, gəl gedək. Yox, yox, mənim işim var, mən gedək yox, sonra... Yox, gəl gedək. Baş üstə. Buyurun, xoş gəldin. Salam. Oturun. Şikayətiniz nədir? Anamın tez-tez baş ağrıları. Mikrofona, mikrofona danış. Anamın tez-tez baş ağrıları və gecə gec yatır. Hələ boğazmış kimi bizi də tez yatızdırır. Əsəb, gərginlik, stres. Xanım, başınızın daha çox hansı hissəsi ağrıyır? Bu hissəsi. Gərginlik tip baş ağrısı. Bəs harada işləyirsiniz? Mən mühasibəm. Deməli, şirkətin adına ehtiyac yoxdur, reklama girər. Bəs saat neçədə çıxırsınız işdən? Saat əslində 7-də qutarır işim, amma 9-10-un yarısı 10. Bəs uşaqlarınıza nə qədər vaxt ayırırsınız? Deməli, mən səhər dururuq hamı kimi. Yeməklərini yeyirlər, hazır olur yeməkləri. Sonra geyimlərini də özləri geyinirlər, çünki mənim vaxtım yoxdur onları geyindirməyə. Deməli, çünki özüm hazırlaşıram. Sonra mən işə getməliyəm deyə uşaqları nənəsigilə qoyuram, məktəbə apara bilmirəm. Arada imkan olanda aparıram, məktəbdən də nənəsigil götürürlər. Belə, sizin sual vermişdiniz, düzdür, mən çox danışdım. 3 saat. Xanım, sualıma diqqətlicə qulaqsın, cavab verin. Uşaqlarınıza nə qədər vaxt ayırırsınız? Həftə sonu da hesablaya bilərəm. Bəli. Həftə sonu da əslində işim olur. Amma düşünsək ki, bir işimi ləğv eləyirəm, amma mümkün olmur. 5 saat yarım. Xanım, uşağı məktəbə götürüb gətirmək başqa şeydir. Ona vaxt ayırmaq başqa şeydir. Deməli, yazıram.
Gündə 15 dəqiqə uşağınızla söhbət edin. Onunla sadəcə söhbət edin. Sizin başınızın ağrımasının səbəbi analıq vicdanınızdır. Siz düşünürsünüz ki, pis bir anasınız. Amma halbuki çox yaxşı anasınız. Uşağınızın gələcəyi üçün əlləşirsiniz, onun istədiklərini almaq üçün. Uşağınızla 15 dəqiqə söhbət eləsəniz, başınızın ağrısı keçib gedəcək. Alın bu resepti, yadınızdan çıxmasın. Çox sağ olun. Bəs iynə yazmırsınız? Xeyr, bunun üçün iynə lazım deyil. Siz necə həkimsiniz ki, iynə yazmırsınız? Ana, gəl, gəl gedək. Gedək, çox sağ olun. Bu yaxşı həkim deyil. Sağ olun. Doktor İslam bizdə iynələri o yazır. Bravo, bravo. Mesaj da verdi uşaqlar. Əslində... Uşaqlar, bu, mən bir söz soruşmaq istəyirəm. Bu dəftər neçə vərəq idi? Bilmirsən? Soruşmaq istəyirəm, görüm neçə dəfə məşq eləmişsiniz, neçə dəfə vərəq cırmışsınız, onu bilmək istəyirdim. Ay, bravo. Əla, halal olsun, çox gözəl. Fədək, çox sağ ol, əzizim. Doğrudan da çox qəşəng dedi. Bundan Azərbaycan Film Akademiyasına salam. Əleykə salam. Masamızı götürürük. Stollarımızı da götürək, stollarımızı da götürək. Bütün uşaqların bayram mübarək başda şəhid ailələri olmaqla. Çox sağ ol, mən balam, çox sağ ol. Halal olsun. Və bütün uşaqları dəvət edirik burada. Hamımız gəlin səhnəyə. Gəlin səhnəyə, əziz balalarımız. Və retro band. Retro band. Və hamınıza təşəkkür edirik. Bütün balalar gəlin, gəlin, buyurun. Gəlin Oğuz'a bak yiyib dönərdən. Oxay, hamımız rəqs edirik. Dostlar gəlin, retro bandlar ifa gəlsin. Rəqs edirik.